Erməni təxribatı nəticəsində Azərbaycanda ölən və yaralanan mülki vətəndaşların sayı açıqlanıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətinin məlumatında qeyd olunub. Bildirilib ki, sentyabrın 27-sindən hazırki vaxtadək ermənilərin yaşayış məntəqələrinə atəşi tutması nəticəsində 91 mülki şəxs həlak olub, 405 nəfər isə yaralanıb. Eyni zamanda 500 mülki obyekt, 98 çox mənzilli yaşayış binası və 2734 yaşayış evi yararsız vəziyyətə düşüb.